The past perfect tense. Keçmişdə bitmiş hadisə və ya keçmişin keçmişi. Əslində bu zaman forması heç də çətin deyil. Yetər ki, məntiqini başa düşək. Past perfect zamanında keçmişdə bir hadisədən əvvəl baş vermiş hadisə haqqında danışılır. Keçmişdəki hadisə simple past, ondan əvvəl baş verən hadisə isə past perfectdir. Yəni keçmişin keçmişidir. Gəlin bir neçə past perfect cümləsi oxuyaq, sonra bu cümlələrin qrammatik quruluşunu və başqa xüsusiyyətlərini öyrənək. When I entered the kitchen yesterday, I saw that the milk had boiled over. Dünən mətbəxə girəndə gördüm ki, süd daşıb. Süd mən mətbəxə girməzdən əvvəl daşmışdı. Yəni mənim mətbəxə girməyim sadə keçmiş zaman, onun keçmişi isə südün daşması hadisəsi idi. Bu isə keçmişdə bitmiş zaman, past perfectdir. The plane had already taken off when he reached the airport. O hava limanına çatanda təyyarə artıq qalxmışdı. Onun hava limanına çatması sadə keçmişdir, simple past. Təyyarənin artıq havaya qalxması isə past perfectdir. Yəni o keçmiş zamandan əvvəl baş verib bitmiş bir hadisədir. When she entered the apartment, it had been flooded. O mənzilə daxil olanda gördü ki, mənzili su basıb. Mənzilə daxil olmaq sadə keçmişdir, yəni simple past. Mənzil su basması isə bitmiş zamandır, yəni keçmişdə keçmiş past perfect zamandır. The train had already left when they arrived the railway station. Onlar dəmir yolu stansiyasına gələndə qatar artıq getmişdi. Azərbaycan dilində past perfect mışdı, mişdi, muşdu, müşdü, ıb, ib, ub, üb şəkilçiləridir. Past perfect fe'linin forması had və fe'lin üçüncü forması. I had finished my work. Mən işimi artıq bitirmişdim. She had gone. O getmişdi. They had written. Onlar yazmışdılar. İnkar cümlələrində had və fe'lin üçüncü formasının arasında not inkar hissəciyi var. Had not və fe'lin üçüncü forması. I hadn't seen him. Mən onu görməmişdim. She hadn't finished her work. O öz işini bitirməmişdi. They hadn't arrived yet. Onlar hələ gəlməmişdilər. Sual cümləsində had mübtədanın önünə keçir. Yəni had mübtəda və fe'lin üçüncü forması. Had you finished your work? Sən işini bitirmişdin. Had she gone? O getmişdi. Had they left? Onlar getmişdilər. Past perfectdə olan digər sual cümlələri. Why had she been offended? Nədən o incimişdi? Where had he gone? O hara getmişdi? When had they arrived? Onlar hardan gəlmişdilər? How long had you lived there? Sən orada nə qədər müddət yaşamışdın? How many times had you visited London? Londona sən neçə dəfə səyahət etmişdin? Past perfect cümlələrində tez-tez işlədilən zaman zərflikləri. Already, just, never, ever, yet, before, by the time, until, recently, previously. Gəlin bu zaman zərfliklərini past perfect cümlələrində oxuyaq. She had already left. O artıq getmişdi. I had just arrived. Mən yenicə gəlmişdim. He had never seen snow. O heç zaman qar görməmişdi. Had you ever been there? Sən heç orada olmuşdun. They hadn't finished yet. Onlar hələ işlərini bitirməmişdilər. We had met before. Biz əvvəl qarşılaşmışdıq. I had finished by 6 o'clock. Saat 6'ya qədər mən işimi bitirmişdim. By the time I arrived, she had gone. Mən gələnə o artıq getmişdi. Past perfect və müddət. How long?
Nə qədər müddət? Past perfect cümlələrində müddət necə ifadə edilir və necə soruşulur? How long had you lived there? Sən orada nə qədər müddət yaşamışdın? She had worked there for 10 years. O orada 10 il çalışmışdı. They had known each other since childhood. Onlar bir-birlərini uşaqlıqdan tanımışdılar. Cümlədə əgər after və ya before bağlayıcıları işlədilirsə, artıq hadisələrin hansının əvvəl, hansının sonra olduğu məlum olduğu üçün past perfect-i işlətməyə gərək qalmır. Onun yerinə simple past işlənə bilər. I reached home before it started raining. Yağış yağmazdan əvvəl mən evə çatdım. Burada simple past işlənmişdir. I had reached home before it started raining. Yağış yağmazdan əvvəl mən evə çatmışdım. It started raining after I went out. Mən bayıra çıxdıqdan sonra yağış yağdı. It started raining after I had gone out. Mən bayıra çıxmış olduqdan sonra yağış yağdı. Gördüyünüz kimi mənalarda heç bir fərq yoxdur. Sadəcə before və after bağlayıcıları olan cümlələrdə biz past perfect-in yerinə simple past, yəni sadə keçmiş zaman işlədə bilərik. I had eaten before he arrived. O gəlməzdən öncə mən yeməyimi yemişdim. She had left before the meeting started. Toplantı başlamazdan əvvəl o getmişdi. We went home after we had finished work. İşimizi qurtardıqdan sonra biz evə getdik. He felt better after he had talked to his doctor. Həkimi ilə söhbət etdikdən sonra o özünü daha yaxşı hiss etdi. Past perfect-də when bağlayıcısının istifadəsi. When I arrived, they had already left. Mən gələndə onlar artıq getmişdilər. When she opened the door, somebody had stolen her bike. O qapını açanda birinin onun velosipedini oğurlamış olduğunu gördü. By the time, o vaxtda kimi artıq deməkdir. By the time I arrived, they had left. Mən gələnə onlar artıq getmişdilər. She had finished dinner by the time I came home. Mən evə gələnə qədər artıq onlar yeməklərini bitirmişdilər. Dostlar, İngilis dilində past perfect mövzusu bu qaydalardan ibarətdir. Mövzu ilə əlaqədar suallarınız olsa, onları şərhlərdə qeyd edə bilərsiniz. Kanala abunə olmağı, dərsi bəyənməyi və paylaşmağı unutmayın. Yeni dərsdə görüşənə qədər.